Rusiyada TikTokun fəaliyyəti yenidən məhdudlaşdırıldı. Hamı dualar edir ki, Azərbaycanda da bu olsun. Niyə olsun? Niyə TikTok məhdudiyyət qoyulmalıdır? Niyə TikTok bağlanılmalıdır bu şəbəkə? Niyə? Biz ən operativ xəbərləri ki, buradan alırıq. Ən operativ xəbərləri buradan alırıq. Ən operativ xəbərləri insanlara buradan çatdırırıq. Niyə TikTok bağlanmalıdır? Nə var, nə var? Bir, nə bilim, bir az. Ovuc boyda yox, ovucdan da bir az az. Əxlaqsızlar, tərbiyəsizlər, insanlar var. Nə bilim, həyatlarını, günlərini, güzəranlarını burada quranlar var. Niyə görə? Onlara görə bu TikTok platforması bağlanmalıdır. Mən heç bunu qəbul etmirəm. Bu lazımdır. O qədər bizim tapa bilmədiyimiz, əl çatmaz olan xəbərləri, video görüntüləri biz buradan görürük. Çox deyərdim ki, bizim TikTok platforması aktualdır, aktivdir. Həm də çox sürətlidir də, aktiv yəni ki, sürətlidir. Hər şey burada görmək olar. Gəlin pislərə baxmayaq, yaxşılara baxaq. TikTok Rusiyada istifadəçilər üçün məhdudlaşdırılıb. Qafqaz İnfo xəbər verir ki, bu haqda TASS məlumat yazıb. Bildirib ki, proqrama daxil olmaq istədikdə müvafiq bildiriş görünür. Bölgənizdə bəzi TikTok funksiyalarını məhdudlaşdırdıq. Siz müvəqqəti olaraq videolar yerləşdirə və ya canlı yayıma çıxa bilməyəcəksiniz. Bu funksiyalar yenidən əl çatan olduqda sizə xəbər verəcək. Yəni, istifadəçi, TikTokdan istifadə etmək istəyən artıq ona belə bir xəbərdarlıq gəlir. Yəni, TikTok aktivləşən kimi sizə xəbər verəcək. Və 2022-ci ilin martında da TikTok sosial şəbəkəsi Rusiyada fəaliyyətini dayandırmışdı və səbəb, bəli, Rusiya silahlı qüvvələrində saxtakarlıq haqqında qanunun qüvvəyə minməsi və onun pozulmasına görə cinayət məsuliyyətinin nəzərdə tutulması olub. Amma inanın ki, mən əleyhinəyəm, TikTok bağlanmasın, həmişə aktiv olsun Azərbaycanda.